Xaçmaz rayonu Çarxı kəndində qətil hadisəsi törədilib. Kənd sakini 45 yaşlı Ehtiram Hidayətov həmkəndlisi və həmyaşıdı Əfqan Cəfərovla mübahisə edib. Sonda qəzəbinə hakim kəsilə bilməyən Hidayətov onu ov tüfəngi ilə atəş açıb. Əfqan Cəfərov hadisə yerində ölüb. Ehtiram Hidayətov könüllü olaraq rayon polis şöbəsinə təslim olub. Xaçmaz rayon polis şöbəsi əməkdaşları tərəfindən onun evinə baxış zamanı iş 54 markalı tüfəng aşkarlanaraq götürülüb. Faktla bağlı rayon prokurorluğunda açılan cinayət işi üzrə aparılan araşdırmalardan sonra hər şey bəlli olacaq. Zəng eləyəndə oradan nəsə o sögüb bunu. Sögüb bu da ki telefonu, daha çox uşağın telefonunu da aparıb cibində. Kolun dibində gizlənib birinci güllərini vurub sağ tərəfindən, qolun çeyindən, ikincini də vurub ürəyinin başından. Ləyaqətsiz sögüşlər sögübdür, əxlaqsız sögüşlər sögüb. Vurub bu da ona.